Koronavirus belası yeniden gündeme gelir. Virusa yolxanların sayında həndəsi silsiləli artım müşahidə olunur. Son 3 gün ərzində Azərbaycanda 623 nəfər COVID-19'a yoluxub. Sağalanların sayı isə 494'dür. 12 nəfər bu virusun qurbanı olub. Göstərilən bu rəqəmlər taclı virusun hələ də bizdən yan keçmədiyini bir daha sübut edir. Sağlam İnkişaf və Maarifləndirmə İctimai Birliyinin sədri Anar Xəlilov deyir ki, yoluxanlarla sağalanlar arasında kifayət qədər ciddi fərqin olması məsələ ilə bağlı həyəcan təbili çalmağa əsas verir. Keçən ilin sentyabr ayında müşahidə etdik ki, yoluxma halı azalandan sonra biz karantin qaydaları yumuşaldı və bu karantin qaydalarını yumuşaldıqdan sonra yenə də vətəndaşlarımızın arxa evləşməsi və yaxud bəzi vətəndaşların məsuliyyətsizliyi nəticəsində yoluxma halı yəni pik haddə çatdı. Bakı, Abşeron, Aran zonası, Gəncə, Qazax zonasında daha çox yoluxma halları mövcuddur. Bu da əhalinin sıx yaşadığı regionlardır və bu regionların əhalisi, xüsusilə də paytaxt Bakının əhalisi qaydalara tam riayət etməlidir. Əks təqdirdə biz yenidən, biz artıq karantin qaydalarında yumuşalma müşahidə edirik, amma əks təqdirdə biz yenidən yoluxma sayı artsa, yenidən sərt karantin qaydalarına qayıtmağa məcbur olacaq. Bugün Azərbaycan regionunda ilk olaraq vaksinasiya prosesinə başlayıb. Mən əhalini vaksinasiya prosesinə fəal iştirak etməyə çağırıram. Hər bir kəs çəkinməməlidir, vaksinasiya olunmalıdır. Çünki bu virusdan yeganə xilas yolu tamamilə əhalimin yəni vaksinasiya prosesində fəal olmağı, hər bir kəs öz növbəsini gözləməli və vaksin vurdurmalıdır. Virusa qalib gəlməyin yeganə yolu məsuliyyətli davranmaq, karantin qaydalarına riayət etmək və peyvənd olunmaqdır. Odur ki, vaksinasiya olunmaqdan başqa güclü silahımız yoxdur.